Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə 2 mərtəbəli tam təmirli gir yaşa vəziyyətində olan bir kupçalı həyət evi satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlar ev qismət eləsin. Buyurun, baxın, sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətində videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Nəzərdə çatdıram, hörmətli izləyicilər, ev... Yəni, çıxarışlıdır, amma torpağın çıxarışı var. Bunu nəzərdə çatdırım. Evə kupça almaq, yəni çıxarış almaq çox asandır. Demin, bu evin xarici görünüşüdür. Gördüyünüz kimi evin xarici görünüşüdür. Bura həyət, yəni sahəsidir. Ev tam təmirli, hazır vəziyyətdə olan bir həyət evidir. Həyətinə rahat 2 dənə maşın daxil olur. Keçən indi evin içində tanış olağın. Evin içində, yəni burada kürsü rahat bir 4 daş var. Buradan daxil oluruq evin içinə. Girən kimi burada sağ tərəfdə qonaq otağıdır. Gördüyünüz kimi ev təmirli vəziyyətdədir. Burada sol tərəfdə mətbəxdir. Mətbəxi təxmini 14-15 kvadrat olar. Buradan dəhlizin sonunda santar qovşağı. Burada hamam. Gördüyünüz kimi ikisi də təmirli vəziyyətdədir. Buradan qalxırıq ikinci mərtəbəyə. Yenə qeyd edirəm, torpağın çıxarışı var, evin özünə almaq çox asandır, hörmətli izləyicilər. Buradan daxil olur yuxarı, yuxarıda burada santar qovşağı yeridir, yəni gördüm ki, burada təmiri vəziyyətdədir. Biləkəndən çıxan kimi sağ tərəfdə, burada da əlavə 3 otaqdır, cəmi 4 otaqdır, hörmətli izləyicilər. Burada yenə bir yataq otaqdır. Gördüyünüz kimi təzə təmirdən çıxmış bir evdir. Burada bir yuxarıda uşaq otağıdır. Pəncərələri havalı, işıqlı, bütün pəncərələrdən tam rahat işıq düşür. Burada yenə də bir yataq otağıdır. 14-15 kvadrat, 16 kvadrat olar hörmətli izləyicilər. Gördüyünüz kimi burada tam təmirli vəziyyətdə otaqdır. Buradan da birbaşa balkona çıxışdır, hörmətli izləyicilər, sadəcə bağlıdır. Hörmətli izləyicilər, kimlərsə evlərini satmaq istəyirsə, başdakı nömrə ilə əlaqə saxlasın. Birbaşa evlərin satılmağına köməkli göstərə bilərik. Əlavə Instagram səhifəmiz istəsəm, alt xətt əminat səhifəsini takib edərik ki, orada da evlərini izləyə bilərsiniz. YouTube-da ses al əminat kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var. Orada daxil olursunuz, orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Abunə olan zamanda zınqrob adlı bildirim işarəsini bir dəfə aktiv edin ki, yeni satışa çıxan evlərdən xəbərdar olasınız. Bir evin start qiyməti 125 min manatdır. Real alıcı olsa endirim olmağına olacaq, hörmətli izləyicilər. 125 min manat start qiymət, birbaşa sahibinə görüşəcək, qiymətlərdə sahibinə danışacaqsınız. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın. Bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim varsa Allah xeyrin versin. Amin.